Real Nəfərində İsmail Yaşaroğludur. Vaxtınız xeyir, dəyərli tamaşaçılar. Bugün axşam saat 23:00-da Bakı Olimpiya stadionunda keçiriləcək böyük final Chelsea-Arsenal qarşılaşmasına görə dövlət qurumlarının bir çox strukturları gücləndirilmiş iş rejimində çalışırlar. Qeyd edək ki, bu strukturlar içərisində dövlət yol polisi əməkdaşları da var. Onlar paytaxt yollarında təhlükəsizliyin təmin olunması üçün bu günləri gücləndirilmiş iş rejimində fəaliyyət göstərəcəklər. Bu barədə ətraflı məlumatı bizə Dövlət Yol Polisinin, Bakı Şəhər Dövlət Yol Polisi Baş İdarəsinin mətbuat katibi Vaqif Əsədov məlumat verəcək. Vaqif bəy, xoş gördük sizi. Xoş gördük və icazə verin Real Televiziya olaraq yol hərəkəti təhlükəsizliyin təbliğinə yaratdığınız şəraitə görə sizə və kollektivinizə dərin təşəkkürümü bildirim. Çox sağ olun, biz də sizə təşəkkür edirik. Vaqif müəllim, ümumi olaraq hansı işlər görülür? Bu günlər axşam keçiriləcək filan oyununa görə yollarda təhlükəsizlik necə təmin olunur? Harada sıxlıq və tıxaclar müşahidə olunur? Bu barədə ətraflı məlumat verin. Ümumiyyətlə, hal-hazırda Bakı şəhərinin inzibat ərazisinə düşən bütün küçə və prospektlər üzrə avtomobillərin hərəkət intensivliyi yüksək səviyyədə təşkil edilib. Sürücülər istənilən istiqamət üzrə rahat və fasiləsiz hərəkət edə bilir. Lakin bəzi ərazilərdə, yəni paytaxtın Üzeyir Hacıbəyov kimi tanındığı ərazidə komanda üzvlərinin və azərkeşlərinin həmin əraziyə yığışması ilə əlaqədar avtomobillərin hərəkətdən məhdudiyyət qoyulub. Hal-hazırda digər komandanın gəzintisi nəzərdə tutulmuş ərazidəyik. Yəni Heydər Əliyev sarayının arxası qış parkı kimi tanınan Füzuli və Şəmsi Bədəlbəyli küçələri ilə əhatə edilən ərazidəyik. Görürük ki, bütövlükdə bu istiqamət üzrə avtomobillərin hərəkəti tam normaldır. Lakin vəziyyətdən və şəraitdən asılı olaraq fasilələrlə Səməd Vurğun küçəsi kəsişməsindən 5 mərtəbə kimi tanınan ərazi istiqamətində avtomobillərin hərəkət istiqamətinin dəyişdirilməsi nəzərdə tutulub. Eyni vəziyyət Rəşid Beybutov küçəsi kəsişməsindən Üzeyir Hacıbəyov küçəsi ilə Bülbül prospekti istiqamətində nəzərdə tutulub ki, bunu da avtomobil sürücüləri və sahibləri nəzərə almalıdır. Və eyni zamanda tamaşaçıların Avropa stadion, Olimpiya stadionu istiqamətində hərəkətinin də təşkil edilməsi ilə bağlı artıq əvvəlcədən məlumat verilib. Bir daha xatırladıram ki, tamaşaçılar, yəni əlində bilet olanlar, azarkeşlər, Olimpiya stadionu istiqamətində paytaxtın 28 aprel və yaxud Qaraqarayev metro stansiyasından getməlidir. Eləcə də metronun Koroğlu stansiyası vasitəsilə də sərbəst və rahat hərəkət edilməsi mümkündür. Ayrıca olaraq bir daha hər bir avtomobil sürücüsünə, avtomobil sahibinə müraciət edirik ki, yaranmış vəziyyəti düzgün təhlil edib, Olimpiya stadionu istiqamətində bileti olanlar şəxsi avtomobillərlə deyil, ictimai nəqliyyat vasitələrindən istifadəyə üstünlük versinlər. Alternativ küçələr olaraq bizim sürücülərimizə hansı küçələrdən istifadə eləməyi tövsiyə edirsiniz? Əslində qeyd edildi, bir daha təkrar edirəm. Sürücülər bütün istiqamətlər üzrə rahat, fasiləsiz və təhlükəsiz hərəkətini davam etdirir. Bir daha qeyd edirəm ki, vəziyyətdən və şəraitdən asılı olaraq zərurət yaranarsa paytaxtın Füzuli, Şəmsi Bədəlbəyli və Üzeyir Hacıbəyov istiqamətində komanda üzvlərinin, onların nümayəndələrinin və azarkeşlərin təhlükəsinin təmin edilməsi məqsədi ilə bu istiqamətlər üzrə avtomobillərin hərəkətinə məhdudiyyətin qoyulması və istiqamətin dəyişdirilməsi nəzərdə tutulub. Çox sağ olun, təşəkkür edirik. Real Nəfərində İsmail Yaşaroğlu idi. Bugün axşam saat 23:00-da Bakı Olimpiya stadionunda Chelsea və Arsenal topçular və zadəganların möhtəşəm final oyunu keçiriləcək. Final oyununa bileti olan şəxslər stadionda, bileti olmayanlar isə dənizkənarı bulvar ərazisində quraşdırılan azarkeşlər festival ərazisində, daha doğrusu quraşdırılan böyük iri monitorlar vasitəsilə canlı yayımda axşam 23:00-da final oyununu izləyə bilərlər. Hər iki komandaya uğurlar arzulayırıq. Sağ olun, sağlıqla qalın.